Bu günləri Azərbaycanın müsəlman xanımlarının sənədlərinə çəkiltək çəktdirdikləri şəkilləri hejabsız tələbi nə bizim qanunlarımız, nə, nə də bizim öz Azərbaycan vətəndaşlarımızın, Azərbaycan xalqının şənənə sığmır. Bu bir eyib məsələdir ki, mən bilmirəm kimlərin maraqlarına xidmət eləyir. Gərək bu aradan qaldırılsın. Nə qədər ki gec deyil söz yoxsu gecdir. Hicab məsələsini kim qabardı bu Azərbaycanda? İstər tələbə, istər dindar, istər qeyri-dindarlar onlara qarşı qeyri-qanuni olaraq təbəqülər olub. Bu gün də Azərbaycanın zindanlarında hicabın azadlığını tələb edən qardaşlarımız zindanlarda, qara, zindanlarda əzab vəziyyətlər altındadılar. Bunları da nəzərə almaq lazımdır. Bir də bir digər məsələyə toxunmaq istəyirəm. Bu da ondan ibarətdir ki, e, o, Azərbaycanda o qanunsuz olaraq hicaba qarşı Allahın ayinlərinə qarşı biz bildiyimiz kimi Quranda ondan çox ayrı-ayrı ayələrdə Allah Taala hicaba əmr edir. Bu əmrin müqabilində kimlərsa Allahın əmrinin ə, icrasında müsəlman xalqa təbqi göstərirsə, qanunsuz qadağalar qoyursa, bunlar istər bu dünyada, istər qiamətin həqiqi hesabında ağır cəzalarla qarşılaşacaqlar. Bunu bilsinlər. Ə, Sovet hökuməti 70 il öz güc-qüdrəti ilə o imperiya Azərbaycan xalqının dinin, Allahın, hicabın əlindən ala bilmədiyini siz görürsünüz və Azərbaycanın və dünyanın hamısı gördü ki, ateizmi, Allahsızlığı istədilər, ə, sərgiləsinlər, amma bu baş tutmadı. 70 il bir imperiya bunu eləyə bilmədi. Bu günlər Azərbaycanlılar bu işə girişib, burdan mən düşünmürəm bunu onlar edirlər. Gəraxtan kənarda ellər də ki, buna bir təzyiq elirlər öz əbəl, böyük güdrlər, qudurətlər, dünya güdrləri bu işdə təsirləri var və İslamı sevməyənlər, İslamı istəməyənlər. Bu məsələdə xahiş edirəm Azərbaycan xalqından və Azərbaycan hökumətindən xahiş və tələb edirəm, bizim heyətiyatımıza, bizim dindən irəli gələn dəyərlərimizə hörmətlə yanaşsınlar. Bu bizim kimliyimizdir. Bu bizim qırmızı xəttimizdir. Həç bir halda biz buna yol, yol verə bilmərik ki, bizim xanımlarımız e, Allahın əmrlərinin əmrindən irəli gələn e, hökmləri icra etməkdə kimlərsə qanunsuz şəkildə onlara mane olsunlar. Biz e, sona qədər bu yolda varıq və tezliklə bunun aradan qaldırılmasını istəyirik, xahiş edirik və tələb edirik. Bir də digər məsələyə toxunmaq istəyirəm ki, bu bir böhrandır. Hər hansı bir böhranı aradan qaldırmadıqda bunun ə e, böyük vəsaitləri qaçılmazdır. Bu fəsaddlar nə Azərbaycanımızın idarəetmə idarə orqanlarına, nə Azərbaycan xalqına heç bir vəzifə sərf eləmir. Nə qədər tez, tez bir zamanda bu e, qanunsuz qadağaradan qaldırılsa, həm xalqımız üçün, həm hökumətimiz üçün, həm dövlətimiz üçün çox təqdirə layiq olardı və son olaraq mən Bir məsələyə də toxunmaq istəyirəm ki, e, bu gərənç bizim gündənimizi məşğul eləməsin. Bu gün Azərbaycanlılar, Azərbaycan müsəlmanları, xanımları, kişiləri gəlir Azərbaycanın inkişafı, tərəqqiyə çatması üçün çalışsın. Nəyinki qanunla e, hüquqları təsbit edilmiş məsellərə qanunsuz qadağalar qoyulur və biz enerjimizi belə şeylərdə xərcləməməliyik. Mən son olaraq sizləri və Azərbaycanda bütün hamını bu məsələdə siyahatlı olmağa çağırıram və ciddi olsunlar ki, bu məsələ o yersiz problem aradan qaldırılmış olsun. Assalamu alaykum və rahmetullah və, və bərəkət.